YouTube kanalımıza abone olun. Şəmkir rayonunda bıçaqlanma baş verib. Reportun Qərb Mərkəzinin məlumatına görə hadisə şəhər parkında qeydə alınıb. Belə ki, parkda baş verən mübahisə bıçaqlanma ilə nəticələnib. Hadisə zamanı 1985-ci il təvəllüdlü Nemət Hüseynov və Ədalət adlı digər şəxs bıçaq xəsarəti alıb, yaralıların hər ikisi xəstəxanaya yerləşdirilib. Onlar bir-birinə xəsarət yetirməkdə şübhəli bilinirlər. Hadisənin ailə münaqişəsi zəminində baş verdiyi bildirilir. Qeyd edilir ki, bıçaqlanan şəxslər Yeznə qayında faktla bağlı araşdırmalara başlanılıb.